Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Lokal antiterror tedbirleri zamanı hayatını itiren şehidlerimizin ailelerine Prezident təqaüdü təyin edilir. Bu barədə Trendin sualını cavablayarkən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onlar üçün pensiya təyinatı üzrə sənədləşmə işləri aparılır. Təxminən 40%-dən çoxunun pensiyaları təyin edilib. Həmçinin icbari tibbi sığorta çərçivəsində ödəmələr təmin edilib. Qısa müddət ərzində bütün ödəmələr tam şəkildə icra olunacaq, deyə nazir əlavə edib.